mutfağımıza gələn bütün məşhurlar oxumaq. Narınlar ey yağış yağay sən gələ. Xoş günlərinin sevincini də bizimlə paylaşmaq istəyirlər. Amma sən toya az qalıb e? Yox, toya hələ çox qalıb. Amma bizim bağın da öz qaydaları var. Bu dolmanı hazırlayarsan canım. Sevilən sənətkarlarla bərabər gözəl bir həftə sonu vəd edirik. Sevirəm mən səni. Bar Havası, Bazar günü 17.15'de, Xəzər'de.